Şükür olsun. Qonağımız da buradadır. Təqdim edəcəm sizə. Əvvəlcə mövzunu deyim, daha sonra mövzunla bağlı müzakirəyə qonağımız qoşulacaq. Bugünkü mövzumuz ekoloji avtomobillərdir və ekoloji avtomobillər bütün dünyanın maraq dairəsində olan bir məsələdir avtomobil sənayesində. Çünki müxtəlif öhdəliklər var. 2030-cu il, 35-ci il, indi 40-cı illərin söhbəti gedir ki, ümumiyyətlə daxili yanma mühərriki avtomobillərdən imtina olunsun, hamı keçsin ekoloji avtomobillərə və ekoloji avtomobillərdə daha çox çatmaq istədiyimiz nöqtə bu elektromobillərdir, amma elektromobillərə qədər keçid mərhələsi təbii ki hibridlər. Biz hələ tam olaraq hibridlərə keçə bilməmişik və bu gün də biz ümumilikdə ekoloji avtomobillərdən danışacağıq. Sualımız belədir sizə: ekologiyanı yoxsa xərclərinizi düşünürsünüz? Belə bir sualla müraciət edirik. Nömrələri xatırladacağam bu mövzunu müzakirə etmək üçün. Avtonəqliyyat üzrə ekspert Eldəniz Cəfərov studiyamızın qonağıdır. Xoş gəlmisiniz. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Sizi, hörmətli komandanızı və bizim hörmətli dinləyicilərimizi salamlayıram. Çox sağ olun. Çox sağ olun. Belə, nömrələri qeyd edin. Canlı yayın başlayıb Facebookda düzgün hərəkət səhifəsində oraya yazanları da oxuyacağım, səsləndirəcəm. Yol hərəkəti ilə bağlı nə suallarınız varsa verə bilərsiniz. Avtomobillərlə bağlı, ekoloji maşınlarla bağlı nə suallarınız varsa verə bilərsiniz. Suallarınız cavablandırılır və mövzuna bağlı şərhlərinizi WhatsApp-a yazın ya da zəng edin. Telefon 099 301 1033. WhatsApp 099 810 33. Belə. Ekoloji avtomobillər mövzusunu danışanda yadıma düşür müxtəlif keçirdiyimiz testlər və hər Azərbaycana hibridlər gəlməzdən əvvəl, elektromobillər gəlməzdən əvvəl biz çox uzaqlara getməyəkdə, yaxın Gürcüstana gedəndə gördük ki, orada-burada Priuslar dolaşır. Və deyirdi ki, yəni elə bir vaxt var idi ki, orada da təklik idi, amma daha sonra hansı küçəyə baxırdım, bir dənə Prius orada görürdüm və yaxud da başqa bir hibrid avtomobil, ekoloji avtomobil görürdüm. İndi 2023-cü ildir, bugün də mart ayının 10-u həftənin cümə günü, yəni elə bu tarixdə çıxıb bir küçəyə baxanda mütləq hibrid və yaxud da o Prius deyək də hər küçədə görürsən. Və əsas sual ondan ibarətdir ki, bizim alıcılar, Azərbaycan sürücüsü avtomobil alın və fərqi yoxdur burada. Yeni avtomobil və yaxud da köhnə işlənmiş xarici ölkələrdən, Amerikadan, Gürcüstandan, Avropadan, Asiya bazarından gətirilən avtomobillər, onu alanlar ekologiyanı yoxsa ciblərinin xərcini düşünür. Yəni qənaəti düşünür. Bir növ burada hər ikisi qarşılanır. O baxımdan ki, mənim yadıma düşür, məsələn, ekoloji avtomobillər deyərkən bunun bir tarixi var və ekoloji avtomobil, elektromobil son nöqtədirsə, əsrin əvvəllərində elektromobillərin sayı daxili yanma mühərriki avtomobillərin sayından çox idi. Amma daha sonra aydın ki, o təktük maşınlar, elektromobillər 20-ci əsrin. Yox, onu düz deyəndə 21-ci əsrin. 20-ci əsrin. 20-ci əsrin. Yəni 120 il bundan qabaq. Hə, 120 il bundan əvvəl. Belə bilərlər 20 il bundan qabaq. Elektromobillərin sayı daxili yanma mühərrikli maşınların sayından çox idi. Amma elektromobil inkişafı bir 100 il gecikdi. Yəni 100 il elektromobillər dayandı, neft sənayesi inkişaf elədi və elektromobil təkmilləşdirilmədi, həm də o da var idi. Hə, elektromobil təkmilləşdirilmədi. 100 ildən sonra elektromobillər, belə deyək də, yuxarı aşağı 100 il, bir əsrdən sonra elektromobillər yada düşdü və ekologiya təbilləri çalındı ki, ay aman qoymayın və bu təbil zaten çalındı. Yadınıza gəlir, elə çox uzaq dövrdə yoxdur, 20-30 il bundan əvvəl avtomobillərin yəni 6 motor, 5 motor, yəni 7-8 mühərriki olan avtomobillər var idi. Amma indi hansı maşına baxırsan, hətta o superkarlar belə balaca mühərriklərlə, turbo mühərriklərlə qənaətçidir. Yəni ümumiyyətlə avtomobil sənayeçiləri mühərrik üzərində işlərə başlayanda onu təkmilləşdirdilər, gücünü artırdılar, həcmi balacalaşdırdılar. Formula 1 texnologiyasını götürək. İndi aprel ayında Azərbaycan Grand Prix olacaq. Balaca mühərrikdən böyük güc almaq. Amma həmçinin də hibrid texnologiyasında mühəndislər düşündülər ki, gəlin biz belə eləyək. Ekologiyanı necə qoruya bilərik? Az yanacaq yandırmaqla. Bunun üçün nə lazımdır? Hibrid texnologiya. Bəli. İndi bir avtonəqliyyat eksperti kimi Eldəniz Cəfərov necə düşünür? Hibrid alanlar ciblərinin xərcini yoxsa ekologiyanı düşünür? İlk növbədə qənaəti düşünür. Aha. Mənə belə gəlir. Və avtomobil, misal üçün biz hibrid avtomobilləri götürəndə bu maşınların bizim dövrümüzdə belə deyək pioneri olan Priusdan danışmalıyıq.
Baxmayaraq ki, bugün Prusiyayla bağlı müəyyən cəmiyyətdə belə narazı ifadələr işlədi, narazılıqlar yaranıb, çünki daha çox taksidə istifadə olunur. Amma ilk o modeldir ki, Toyota'nın Prius modeli odur ki, seriya istehsala buraxılıb. Elgün bəy dedi ki, əsrin əvvəllərində filan bir neçə il bunlar əvvəl populyar olub elektromobillər. Seriya model olaraq, birbaşa olaraq istehsala buraxıldı. 97-ci ildən bugünə qədər 5 milyondan artıq Toyota Prius satılıb. Deməli, ilk növbədə qənaətçiliyi ilə cəlb edib, yəni alıcı üçün qənaətçiliyi ilə, satıcı üçün də burada ekoloji təmiz vasitəsi kimi, ekoloji təmiz nəqliyyat vasitəsi kimi. Bir bəşəri vəzifəni də yerinə yetirdi də, yəni bu, cəmiyyət bəşəriyyət qarşısında kimi ekoloji olunur. Olaraq biz görürük ki, Yaponiya bu yerləşdiyi məkana görə və digər müəyyən məsələlərə görə filan, onlar həmişə ekoloji məsələlərə xüsusi diqqət yetiriblər. Məsəl üçün olub. Və 95-ci ildə orada belə bir qərara gəlirlər ki, gəlin biz 21-ci əsrin avtomobilini yaradaq. Bax, siz dediniz, ötən əsr. Bəli. 95-ci ildə onlar deyirlər ki, 21-ci əsrin avtomobilini yaradaq. Ekoloji cəhətdən təmiz olsun, CO2 qazını az buraxsın, karbon qazını zəhərləməsin bizim şəhərlərimizi, nəfəs almaq rahat olsun. Eyni zamanda həm də qənaətçil olsun ki, tutaq, yanacağı o qədər biz çox xərc çəkməyik. Və bunu bacardılar, yaratdılar. 97-ci ildən istehsal edərlə dünyanın bütün ölkələrinə satdılar. Və ardından da o bir modellərin hibridləri gəldi. Bəli, ən böyük alıcıları da onların belə deyə də ixrac üçün Amerika Birləşmiş Ştatları oldu. Amerika Birləşmiş Ştatlarında Prius çox populyar oldu, satıldı. Ekoloji təmiz nəqliyyat vasitəsi kimi, qənaətçilik kimi. Yəni 100 kilometrə o zaman təzə bu avtomobil istehsal olunanda 100 kilometrə 4.5 litr benzin deməli yandırırdı, işlədirdi belə deyək. Amma indiki 5-ci nəsil artıq biz Toyota Prius-a baxanda artıq onun anonsu verilib istehsaldadır. Ona baxanda biz görürük ki, bu avtomobil 100 kilometrə daha da az, 3.5 litr benzin deməli sərfiyyat edəcək. Bu artıq bir bu sahədə bir inqilabdır da, yəni belə deyək əslində. Həm ekoloji cəhətdən, həm də qənaətçil cəhətdən. Ekoloji cəhətdən də, indi sizin sualınıza bir cavab olaraq, həm də ekoloji cəhətdən də bizim cəmiyyətimiz üçün maraqlı gəldi. Bəli, qənaətçil olaraq avtomobil alırlar. Bu, inkar edilməz bir faktdır ki, insan nəyisə ilk növbədə alanda onun səmərəliliyinə də diqqət yetirir, dözümlülüyünə, rahatlığına, yəni səmərəli olsun, bəli, rentabil olsun, eyni zamanda qənaətçil olsun. İlk növbədə o cəlb eləyib. Amma düşünürəm ki, sonrakı mərhələdə ola bilər, misal üçün, bu ekoloji təmiz nəqliyyat vasitələri istehsal olunan dövrdə o qədər də ola bilər ki, ekoloji problemlərlə çox da fikirləşməsələr də belə, xüsusən qənaətə diqqət yetirsəklər də belə, ola bilər ki, bu avtomobillərin yaradılması da yeni ideyalar verib dünya birliyinə. Misal üçün, BMT-yə də bir yeni ideya verib ki, CO2 qazının, deməli, atmosferə buraxılan bu zərərli qazların miqdarını biz azalda bilərmişik. Yəni, indi bizim söhbətin növbəti hissələrində ümumiyyətlə hibrid avtomobillərə dünyada və Azərbaycanda olan o güzəşlərdən söhbət gedəcək. Çünki belə götürək də, ekoloji avtomobillər, elektromobili də, hardasa hibridi də adi avtomobillərdən biraz bahadır. Və deməli, dövlətlər fikirləşir ki, əgər kimsə cibinin o xərcinin azalmasını düşünürsə, özü ekoloji avtomobilə keçmək istəməz. Buna görə biz gəlin şərait yaradaq, mümbit şərait. Bəli. Və həmin mümkün şəraiti hal-hazırda Azərbaycanda varmı? Növbəti mərhələdə biz bunlardan da danışacağıq. Dinləyicilərin suallarını da cavablandıracağıq. Yol hərəkəti ilə bağlı nə bilmək istəyirsiniz? Sərşad müəllimdən soruşun, Eldəniz müəllimə, avtonəqliyyat eksperti kimi avtomobillərdən məhz ekoloji avtomobillər və onların Azərbaycandakı gələcəyi ilə bağlı suallarınızı verə bilərsiniz. Bütün Azərbaycan düzgün hərəkətdədir. Axşam saat 6-ya 21 dəqiqə işləyib. 10 mart həftənin cümə günü. Həftəni yekunlaşdırırıq. Studiyada mən Ergün Xıdırı və Rəşad Məlim Zeynov qonağımız var. Avtonəqliyyat üzrə ekspert Eldəniz Cəfərov. Ekologiyanı yoxsa xərclərinizi düşünürsünüz? Ekoloji avtomobillərdən danışırıq, sualımız belədir. Və mövzuyla bağlı gəlin şərhlə davam edəyək. Görə dinləyicilərimiz bu vaxta nə deyirlər? Və çox maraqlıdır ki, ekoloji avtomobil sürən olacaq, yoxsa adi avtomobildir? Deməli, bu ekonomi qələmdə, qardaş, mən özüm Prius almışam, taksidə işləyirəm. Ekonomlu maşındır, çox əla, 10 manatla da qəşənç, haradasa, deyim də, 160 kilometr, 170 kilometr sürürəm. Lap qəşəkdir, nərazılığım da yoxdur.
Gözəl. Amma demədiniz siz bunu. Yəni də qənaətə görə də, yəni ekologiyanı düşünüb, gəlin biz o ali belə də vəzifələri düşünüb dünyanı qoruyaq, xilas edək kimi onu deyil. Kəşf edən özü ağıllı fikirləşir. Yəni bilirsən, sən özün fikirləşə-fikirləşə həm də bəşəriyyət fikirləşməyə məcbur olursan. Ona məhkumsan. Gözəl fikirləşiblər ha. Yəni, bunu yaxşı şey verirəm sənə, onu istifadə edəndə həm sənə xeyirdir, həm də istəsən də istəməsən də bəşəriyyətə xeyirdir, yer kürəsən xeyirdir. Resurslara, xeyir. O sizin sözlü qüvvə də söyləmir, resurslara həm də qənaətdir. Bəli, bəli, bəli. Bu yanacağa, benzinə çox şey qənaətdir. Yəni, israf olunmağın qarşısını alır da. Yəni, bunu düşünüblərsə və bunu biz niyə görə geniş tədbir eləmək? Misal üçün, bayaq Elgün bəy qeyd elədi ki, deməli, qənaətçilik və ekologiya məsələsi. Mən misal üçün, mütəmadi olaraq müəyyən sorğular, şifahi sorğular aparıram, dilerlərə əlaqələr saxlayıram və s. söhbətlər aparıram və görürəm ki, deməli, rəsmi diler salonlarına maşın almağa gələnlər satıcılarla söhbətdə qənaətçilik yanaşı, həm də bilirsiniz nə edirlər? Ekologiyanı da deyirlər. Deyirlər mi? Deyirlər. Aha. Bax, bu artıq, bu deməli, medianın, ekoloji mədəniyyət, nəqliyyat deməli, ekspertlərin, Ərşad müəllim kimi ekspertlərin, Elməddin müəllim kimi, digər bizim hörmətli ekspertlərimiz Eyyub, Elgünün özü uzun müddət bu sahədə deməli, mediada çalışıb, televiziya verişlərinib. Yəni, bu öz bəhrəsini verib. İnsanlarda artıq o şuurda var. Ekoloji təmiz, onu deyirlər. Təkcə, yəni, Toyota'dan yox, o bir iki modellərdən, o bir iki markalarda çoxlu. Avropa İttifaqı istehsalı olan maşınların da çoxlu, hibrid, Çin'in özünün də. Yaxşı, əgər biz hibrid deyəndə, bu bir mənalıdır da, ölkədə Toyota'ya da düşür. İndi onun Prius'u, başqa modelləri və s. Niyə görə digər, deyirsiniz ki, avtomobil dealerlərinə sıx əlaqədəsiniz. Və digər avtomobil dealerləri düz gətirirlər, amma az sayda. Yəni, o hibridləri, digərlərini, var da o modellər onlarda var. Niyə gətirirlər? Bir sual var isə, bax sizcə rəsmi dealerlərin gətirdiyi hibridlər çox olar, yoxsa cəmatın özünün, yəni birbaşa ikinci əl. Özünün gətirdiyi ikinci əl çoxdur. İndi də ikinci əl çox daxil olur ölkəmizə, hələ ki yeni hibridlər köhnələrin deməli ötməyib sayı nisbətində. Baxa bəyəmiş ona görə. Baxmaq ki, güzəşlər verildi o 3 il istehsalına. Düşünəm ki, bir qədər də güzəşlər verilməlidir. Misal üçün, indi ötən illər ərzində hibrid avtomobillərin idxalında bu deməli əlavə dəyər vergisinin azad olmaları oldu. Amma daha böyük güzəşlər. Məsələn, aksizlər də götürsələr yaxşı olardı. Bir, heç olmasa bir vergi rüsumu, orada 3 dənə kampaniyası var, gömrüyü ödənişdən. Birinin biri götürdülər, düzdür, hamısında yox, son 3 il. Bəli. Onların da biraz azaltsalar məsəl gəzdir. Sonra ölkə daxilində istismarı zamanı, misal üçün icbari sığortası var, kaskosu var, onları da 50% endirsələr daha nə gözəl olar. Hələ əksinəs bizim sığorta şirkətlər problemi. İcbari sığorta yüksəlib, qiymət dəyişikliyinə gedib yüksəlib, amma misal üçün ekoloji təmiz nəqliyyat vasitələri üçün, elektromobil, hibrid üçün bu icbari sığorta qiymətlərinin 50% endirilməsi yaxşı olardı və onda Ərəz bəy, yəni ki, belədir də, sığortasılar hamısı bilirsiniz, özəl şirkətlərdə deyəcəklər, dövlət əlin salsın cibinə, biz də güzəşt eləyək də. Hə, bu olmalıdır da. Necə ki, dövlət özünün payından 18% əlavə dəyər vergisindən imtina elədi vətəndaşın, sahibkarın xeyrinə, təzə avtomobillərəsə, sahibkarın xeyrinə imtina elədi. Burada da, deməli, sığorta sahibkarının şirkətinin xeyrinə də müəyyən payından imtina edə bilər. Deməli, mən birisini maraqlandırır. Mən yox, hamını sizi deyələ. Bu, bizdə hibrid avtomobillərinə niyə belə imiz formalaşdı? Təəssüf ki, hibrid deməzdim, sırf taksidə istifadə olunan Priuslarla bağlı Priusun. Formalaşdı. Niyə formalaşdı? Gəlin o niyəsini bir mesajdan sonra deyək də. Okay. Baxın, Azər bu sualla bağlıdır. 75-15 nömrəsindən Priusların ürəyimizə vurduğu yaraların yeri hələ sağalmayıb. İmkan verin Allahın bizə bəxş etdiyi həyatı xətasız, bəlasız yaşaya. Bir smiliklərinə göndərib bunu. Yəni, bax, imiç və niyə belə oldu? Niyə belə oldu? Deməli, mən öz təcrübəmdən ilk növbədə niyə oldu səbəbini deməzdən öncə qeyd edim ki, mən pandemiyaya qədər Toyota Prius sürmüşəm, bir il müddətində korporativ avtomobili idi, bir il müddətində sürdüm. Avropa spesifikasiyalı idi, 1800 kub santimetrli, 2012-ci ilin istehsalı idi. O avtomobildən mən heç narazı qalmadım, heç qəzaya da bir dəfə düşmədim, heç qəza situasiyasına da düşmədim, qənaətçil, rahat, problemsiz, şəhər içində də çox
rahat oldu və bölgələrə də, uzaq məsafələrə də mən həmin avtomobillə səfər elədim, çox razı qaldım. Yəni mən o avtomobildə narazılığım olmadı. Olmadı. Aha. İndi bu cür rahat problemsiz avtomobili Bakı şəhərində niyə qəzalara səbəb olması, düşünürəm insan faktorudur, məsuliyyətsizlikdir. Siz özünüz də bilirsiniz ki, əsas səbəblərdən biri, qəzaların əsas səbəblərindən birincisi yol hərəkəti qaydaları bilərəkdən pozan məsuliyyətsiz sürücüdür. Bəli. O təcrübəli ola bilər, təcrübəli sürücüdür, lap 40 ilin sürücüsüdür. Amma məsuliyyətsizlik edərək yol hərəkəti qaydasını pozan kimi burada qəza baş verir. Yəni birinci dəfədən, ikinci dəfədən, üçüncü dəfəsində artıq boğulur. Bir dəfə deməli yandırmırsan dönmə işığını, ikinci dəfə manevrda onu yandırmırsan, üçüncüdə qəza olur. Digər bir naşı sürücünə toqquşma baş verir. Yol hərəkəti təhlükəsizliyi zəncirinin bir dənə həlqəsi pozuldu. O biri həlqələrin hamısı başlayır belə pis görünməyə. Heç kimə lazım deyil. Zəncirin bir həlqəsini qıranda zəncir heç kimə lazım olmur. Və bir də elə bil ki bir qəza pandemiyası yarandı bu avtomobillərin başında. Dalbadal qəzalar, dalbadal qəzalar və araşdırdıqda nə olub qəza? Qəza zamanı Dövlət Yol Polisi əməkdaşları bizim dostlarımızla biz tez-tez ünsiyyətdə oluruq, xüsusən də olan ictimaiyyət əlaqələr şöbəsindən. Deməli sürücülərlə olan ilkin sualda, sualcavabda niyə nə baş verdi? Niyə oldu? Dedi ki, başım qarışdı telefona. Başım qarışdı telefona, Dərhal soruşurlar o isti-isti. Niyə oldu? Deyir ki, başım qarışdı smartfona. Deməli taksidə daha çox bu avtomobillər istismar olunduğuna görə, istifadə olunduğuna görə smartfondan istifadə edilir. Navigasiya sistemi smartfona qoşulur və sürücünün diqqəti oradadır. Və hər dəfə də bizim qaldırdığımız məsələ sürücülərin hüquqlarının müdafiəsi ilə bağlı, taksi sürücülərinin hüquqlarının müdafiəsi bu gün bərbad vəziyyətdədir. Bu insanlar elə istismar olunur ki, yəni sonucuda da qəzalar da olur, ağır faciələr də olur. Taksi deməli operator şirkətlərinin onları necə istismar etdiyini hamımızı xəbər var. Yəni bu düzdür, tamamilə başqa istismardan gəlir. İstismardan yorğunçuluq yoxsuzluq. Amma yəni ekoloji avtomobil deyəndə biz belə başa düşürük də, hal-hazırda ekologiyanı ən daha çox, yəni də ancaq hərfi mənada demirəm, taksi sürücüləri düşünür ekologiyanı. Belə çıxır da. Yox, yeni avtomobillərdə, yeni hibrid avtomobilləri taksi sürücüləri almır. Almır. Ölkəmizə... İndi ora gələcəyik. Gəlin mövzuna bax, dinləyiciləri də çox gözlətməyək, çünki onların da şərhləri var. Çox yaxşı. Eşitək başqa bir şərh. Yəni hibrid və elektromobillərin mən səhv etmirəmsə 3 ilə qədəri ölkəyə daxil olanda əlavə dəyər vergisindən azad olub. Bu yaxşı haldır, amma bu 3 il yox, 5 il olsa daha yaxşı olar ki, daha çox sağlam avtomobil ölkəmizə gələ bilər, daha çox hibrid və elektromobil gətirə bilərlər. Lap belə deyək, Bakı şəhərində salondan alınan hər bir avtomobilə 5 il texniki baxışdan azad olunur da, sağlam təzə avtomobillərə. Bu baxımdan baxanda mənə gəlir ki, 5 ilin hibrid və elektrik avtomobilini də Bakıya gəlişini asanlaşdırsalar, şəhərimizdə ekoloji baxımdan və daha əlçatan olar ki, əhalinin bir çox hissəsi əldə edər hibrid avtomobillər da şəhərimizdə olan ekoloji vəziyyətin tənzimlənməyinə daha kömək olar. İndi sual ortaya çıxır. 5 il hibridlərinə güzəşt olunsa bu ekoloji olacaqmı? Çünki o gələn biz hamımız bilirik. Onlar necə gəlir? Onlar artıq avro standartları aşağı vəziyyətdə gəlir. Onlar o katalizator əslində katalitik neytralizator çıxarılmış vəziyyətdə gəlir. Düzdür, yenə də az işlədirlər yanacağı. Amma ümumilikdə yəni katalizatorsuz bütün o ekologiyanı körləyən karbonu, monoksidi, dioksidi hamısını buraxırlar çölə. Ötən il ərzində belə bir reydlər olmuşdu Dövlət Yol Polisi tərəfindən, ekologiya polisi tərəfindən bu hibrid avtomobillər yoxlanılırdı. Bəzilərində mən orada araşdırmalar apardım. Katalizatoru belə siz deyən kimi çıxarılmış Priuslar ki var, onların belə atmosferi buraxdığı zərərli maddələr çox az idi. Çox az idi. Katalizatorun o deməli özünün aracına zavod istehsalı katalizator olmasa da üstündə istənilən halda orada katalizator var.
yenə də atmosferi buraxır. Əgər qoyulubsa var da, qoyulmayıbsa olmayacaq. Yox, dəyişir də onu kimsə indi dəllallıq eləyir. Gələndə Gürcüstanda tutaq ki, əgər Gürcüstan bazarından gedib alırsansa maşını 100% olan katalizatorunu çıxardıblar. Yox, özün birbaşa Birləşmiş Ştatlardan sifariş edirsənsə onlayn qaydada onun katalizatorunu çıxarma ehtimalı azdır. Əgər onu nəzarətdə saxlamasa Gürcüstanda məsələn gəlir gəmi Potiya, orada artıq maşını gəmidən düşürən kimi orada nəzarətsiz qalsa filan ola bilər bəlkə o dəyişdirsə. Amma yenə də ekoloji cəhətdən bu avtomobillər təmiz nəqliyyat vasitəsi sayılır və icazənizlə mən yəni siz dəstəkləyirsiniz ki 5 ilə o güzəştlər olsun. Mən deyə 5 ilə biz güzəşt deyə bilərik, amma yenə də biz axı özümüzün respublikamızdakı avtomobil parkını yeniləyə bilməyəcəyik. Yenə də köhnəliyə gedirik də biz. 5 il, yəni 3 ildən 5 ilə keçəndə yenə 5 il. 5 il bəlkə də ola bilər, belə bir məsələ ola bilər. Məsələn, burada şərtlərdə bir dəyişiklik ola bilər ki, zəmanət müddəti ki, istehsalçının verdiyi zəmanət müddəti var. 3 il, 5 il, 100 min, 150 min kilometr misal üçün. Zəmanət müddəti bitməyən hibrid avtomobillərə güzəşlər tətbiq edilir. İstehsalçının zəmanəti. Bəli, bəli. Ona görə maraqlı bir dialoq alındı. Məsələn, mən bilirəm ki, ölkədə avtomobillərə 3 il, 5 il zəmanətlər verilir və yuxarı aşağı belə götürək də 80 min, 150 min kilometr yürüş zəmanəti və yaxud da 3 il, 5 il. Hətta 5 ildən yuxarı zəmanət verənlər də var. Amma mən onu da bilirəm ki, burada məsələn də 3 il, 5 il zəmanət verilən avtomobil Avropada istehsal olunan o marka əslində orada nə il yəni də nə 5 il yoxdur, nə 150 min yoxdur. Orada müddətsiz, məsələn istehsalçı zəmanətindən söhbət gedirsə, müddətsiz 2 il zəmanət verilir. Yürüş müddəti olmadan. İndi məsələn o qlobal zəmanətdən söhbət gedəcək 2 il, 2 il müddətsiz. Daha doğrusu yürüşsüz olmayaraq 2 il. İndi biz zəmanət deyəndə istehsalçının zəmanətini nəzərdə tuturuq yoxsa yerli dilerin zəmanətini? Siz deyən məsələyi mən tanış deyiləm, araşdırmamışam. Mən bildiyim nədir? Məsəl üçün Azərbaycanda olan rəsmi tutaq ki, diler, Yaponiya istehsal avtomobil rəsmi dilerinin verdiyi zəmanət əvvəl 3 il idi. Bəli. İndi 5 il zəmanət verir. O 3 il verəndə bu Azərbaycan bazarı üçündür yoxsa məsələn o Amerikadan gəlsə? Eyni, Azərbaycan. Azərbaycan avtomobil seqmentində Avropa spesifikasiyasına aid. Hamımız bilirik ki biz o Avropa spesifikasiyasına aid. Azərbaycana gələn məsəl üçün Toyota Fransaya da gedir, İtaliyaya gedir, Almaniyaya da gedir, Türkiyəyə də gedir. Biz eyni bazardayıq, eynidir bizim deməli əsas distributorumuz. 3 il əgər Azərbaycanda verirdisə deməli zəmanət müddətini Fransada da 3 il verirdi. İndi qaldırıb 5 ilə. Fransada da 5 il verir. 5 il və ya 150 min kilometr verir indi Azərbaycanda. Fransada da 150 min kilometr verir. Və yeni qayda tətbiq elədi. Avropada tətbiq edəndən sonra Azərbaycanda da artıq edir. Deməli, siz avtomobili sürürsünüz 5 il, 150 min kilometr və həmişə o servisə gəlmişsiniz. Rəsmi dillərə gəlmişsiniz. Rəsmi dillər baxır, görür ki, sizin avtomobilinizdə hal-hazırda nasazlıq yoxdur və vaxtı-vaxtında o nasazlıqları aradan qaldırır. O sizə təklif edir ki, daha 5 il və ya daha 10 il versin, uzadır. Vaxtını uzadır, deyir ki, sizin avtomobiliniz saz avtomobildir, biz bunu check-up elədik, biz sizə daha 5 il veririk. Yəni siz deyən kimi, bəli, bu avtomobilin deməli zəmanət müddəti uzaldıla bilər, gedə bilər. Artıq Avropada da bu proses gedir. Halbuki əvvəl necə idi? Zəmanət müddəti Avropada və ya Birləşmiş Ştatlarda bitdisə, deyirlər ki, bu avtomobil daha bitdi də istismar müddəti. Aydındır. İndi bu zəmanət məsələsi və ümumiyyətlə bu 3 ilin 5 ilə artırılması hələ ki müzakirə mövzusu deyil. Yəni bunun cavabı olaraq sizin sualın cavabı olaraq deyirəm ki, yəni o zəmanət müddəti qlobal zəmanət müddəti götürülə bilər. Bəli, avtomobilə tutaq ki, lap Amerika üçün istehsal olunsa belə həmin o ikinci el avtomobil ona nə qədər zəmanət müddəti verilib? 5 ilmi, 3 ilmi? Onun zəmanət müddəti bitməyibsə, o avtomobillər də bizdə qoy o güzəş tətbiq edilsin. Normaldır. Daha bir şərh eşidək mövzuna bağlı. Deməli mən özüm Prius avtomobili sürürəm. Mənim üçün ümumiyyətlə heç bir fərqi yoxdur da, yəni avtomobillərin. Bugün büdcətimə uyğun avtomobil sürürəm və nəyə görə məhz Prius sürürəm? Çünki qənaətçildir. Ekoloji təmizlik yaradır deyə onu düşünmürəm. Heç ağlımdan da keçirmirəm. Sadəcə olaraq büdcətimə uyğun olduğuna görə mən bugün Prius markalı avtomobil sürürəm. Lap deyək ki, mən belə deyim də Prius markalı avtomobildən başqa bir avtomobil sürmürəm. Bugünkü gündə də sürmə niyyətim yoxdur. Çünki mənə ümumiyyətlə heç bir fərqi yoxdur ki,
bu Prius'dur, yoxsa ki, nə bilim, hansısa Mercedes markalı avtomobildir. Çünki mən bugünkü gündə büdcətimi düşünürəm və artıq xərclərin tərəfdarı deyiləm deyə ekonomi avtomobil düşünürəm. Yəni, ekologiyanı sonra düşün. Hə də, ekologiya sonraki məsələdir. Amma əslində, düşünməsə də eləyir. Ekoloji avtomobil seçməklə. Özü də istəmədən, deməli, neynir, təbiətə xeyir verir. Yaxşı bir haldır. Kapital Bank düzgün hərəkət dəstəkləyir. Dostlar, krediti çox rahat götürməyin asan yolu, taksit və debet kartını da əldə etməyin rahat yolu bir bankdır. Bir bankla iş yerə getmədən, növbələrdə gözləmədən cəmi bir neçə dəqiqəyə nağd pul kreditini, taksit və debet kartını onlayn sifariş vermək olar. Bunun üçün bir bankın saytına ya da tətbiqinə daxil olun. Telefonunuza bir bank yükləyin. Müvafiq bölməyə keçid alın. Məlumatlarınızı qeyd edirsiniz və nağd pul krediti cəmi bir neçə dəqiqə ərzində hesabınıza ya da kartınıza oturacaq. Taksit kartı ya da debet kartı da belədir, kısa zamanda ünvanınıza çatdırılır. Bundan rahat nə ola bilər ki, telefonunuzda bir bank olsun. LASA düzgün hərəkət dəstəkləyir, sağlam təkərlərlə yola çıxın. Avtomobiliniz ekoloji də ola bilər, böyük mühərrikli də ola bilər, güclü mühərrikli də ola bilər, amma əsas məsələ sizin avtomobilinizin yerlə kontaktı yeganə təkərdən asılıdır. Yalnız təkərdir ki, istənilən sürətdə bu kontaktı təmin edir, o isə sağlam olmalıdır. Sağlamsa LASA deyirəm və əziz xanımlar, 8 mart geridə qalsa da kampaniya davam edir. 12 mart tarixinə qədər məhz xanımlara bütün avtomobil LASA təkərləri 8% endirimlə. Yalnızca bu endirimli məhsullara şamil olunur kampaniya. Bütün təkərləri 12 ayda taksit imkanı ilə də rəsmi mağazalardan əldə edə bilərsiniz. Ulduz 0009 qaynar xəttir 0720-216-4920 nömrəsi ilə də əlaqə saxlamaq olar. Sağlamsa LASA deyirəm. Suallarla Damiriyə bir foto göndərib 0099 nömrəyə dinləyicimiz sualını eşidək. Görək nə soruşur. Məşəbəndən bu şəkildə baxarsınız, orada əlil znakı var və o arxaya kör yazılıb. Maşin sənə baxdım, kör atıqsı nə edim, mən maşinizə sürürsə. Belə adamlar var. Bunlar şey, belə bir söz soruşmaq istəyirəm ki, nəsəncə dərəcə gözdən, məsəl üçün, əlil olanlar var, onlar maşin sürə bilərlər ümumiyyətlə. Aydındır, birisi necədir, söhbət ondan gedir ki, bu adam... Mən düşünürəm ki, yo, üstünə yazıb, görürsünüz, o deyə stop sinyalların arasına yazıb. O kimsə, qardaş, zarafat eləyir. O kimsə zarafat eləyir, şit zarafat eləyir. Yəni, ola bilsin, eynək taxıbdır belə, biraz tünd eynəkmi, nəsə. Ümumiyyətlə, bizim qanuna görə, yol hərəkət haqqında qanuna görə, o əlilli olan şəxs tanınma nişanını dövlət yol polisinin özü verməlidir və qeydiyyat almalıdır. Hər avtomobilə yox. Məsəl üçün, uzaq olsun, gözü ilə bağlı problem olan adama heç avtomobil ideyəni düşmür. Çünki əlilliyi olan şəxs üçün onun xüsusi təchizat olmalıdır. Yəni, əllə idarə etmə elementləri olmalıdır. Ayaqdakı pedallar qaldırılmalıdır ələ və s. Orada gözün heç bir aidət yoxdur ona. Və qaldı ki, qardaş soruşur ki, gözüdə hansı problem olanda. O, Səhiyyə Nazirinin 46 saylı qaydaları var. O qaydalara baxmaq lazımdır. Mən də həkim də öyləm. Özü də o mürəkkəbdir. Məsələn, iki gözdə məsələn filan-filan şeylər olanda və yaxud gözün biri tam sağlamdır, o birisində filan şey olanda, ona görə də onu mən deyə bilməyəcəm. Onu həkimdən soruşmalı. Onu zaten sürücülük vəsiqəsi alanda həkimdən arayış götürürsən. Əgər arayış verilmirsə, deməli verilmir də. Yəni sürücülüyün sürücünün sürücülüyə yararlılığının tibbi müayinəsində birinci yerdə göz gəlir. Ondan sonra digər məsələlər. 20.09 nömrəsindən soruşurlar, evakuatorun üstündə gedən avtomobilə cərimə gələ bilərmi? Çünki dostumun maşını çoxdan düşürmədiyi üçün xarab olmuşdu, onu evakuatorla ustaya aparanda yoldakı radarlar vasitəsilə sığortaya görə cərimə gəlmişdi. Bu nə dərəcədə keçərlidir? Bu dərəcədə bu düzgün deyil, qardaş. Biz dəfələrini demişik, sığorta etdirmədən nəqliyyat vasitəsindən istifadəyə görə cərimə var, harası yük kimi daşımağa görə yox. Düzgün deyil. Düzgün deyil. Şikayət edin. Azər Rəcəbov canlı yayında yazıb, ekologiyanı düşünən barmaqla sayılacaq qədər adam var. Bu təəssüf vericidir ki, çox adam artıq qənaətə qaçır. Amma bir növdə sevindiricidir, istər istəməz ekologiyanı qorumuş olur. Elə biz də bundan danışırdıq bayaq. Yəni demişkən, Eldəniz bəy bir sual var. Buyurun. Sənin sualların var? Var, var, amma siz... Eldəniz bəy, bax, bayaq dediniz ki, açığı... Bəzi taksi şirkətləri, mən bu taksi sürücülərini o qədər də vurulamaq istəmirəm. Onların da indi müəyyən xoşumuza gəlməyən hərəkətləri var. Gərək bunlar da
rövaz vermiyorlar. Ama herhalde bunu şirkette dediler. 16 saat, 14 saat işledi. 18 saat öyle. Mesela yani. Toyota, Prius'un en azı imizini çorladılar da bunlar, fakt. Hı-hı. Mesela Toyota şirketi, bundan bağlı nese bir korporasiya kimi, bir nehenç bir şirket kimi, nese bir teşebbüsü bulunuq mu orası, belə ki, kişi bunun karşısında alın, hükümet karşısında veya özleri karşısında. Belə bir şeye rast gelmemişim, globalda belə bir olsun. Niye göre? Çünkü diğer şehirlerde, diğer ülkelerde Prius'la bağlı hiçbir problem yok. Yok, Azerbaycan'da, tabii ki Azerbaycan'da. Yalnız Azerbaycan'dadır. Qonşu mesela... Gürcistan'da belə bu hadiseler baş vermir. Yani orada... Heç cürə dövlət deməli qurumlar imkan verməz ki, hansısa taksi operatoru şirkəti gəlsin xaricdən və onun vətəndaşını 16 saat işlətsin. Yəni demək istədim odur ki, belə bir məsələn demək olar da tutaq ki, Nəqliyyat Naziri, Bakı Nəqliyyat Agentliyi qarşısında və yaxud da dövlət yol polisi və yaxud da elə həmin şirkətlərin, o məşhur şirkətlərin özlərinə çək ki, mənim bu məhsulum niyə hörmət istəyirsiniz? Bunu adam kimi işlədin də belə təxminən. Düşünürəm ki, orada hüquqi cəhətdən bir şey deyə bilməyəcəklər. Mən yəni böyük hüquqi cəhətdən demək lazım deyil onsuz da. Mənəvi cəhətdən ən azından bir şey. Ola, məsəl üçün mənəvi cəhətdən biz özümüz də, siz də, hamımız da biz görürük. Amma hüquqi cəhətdən də bəlkə nəsə demək olar. Misal çəkim də sizə dünyada praktikalar var. Var, dərin hüquqi təhlillərə getsək. Sırf amma onu gərək sübut eləsəniz ki, mənim imicimə zərbə vurmağı mənim üçün mənəvi və maddi olaraq nə itirdim. Bu konu sübut eləməlisən. İş ondadır ki, biz bu bir neçə axı modellər istehsal edir. Bir şirkət misal üçün. Ta ki Toyota'nın çeşid modelləri var və flagman modelləri kimi məsələn Land Cruiser biz misal çəkə bilərik. Məsəl üçün. Ekoloji təmiz nəqliyyat vasitələrinin digər modelləri misal çəkə bilərik. Yəni bu dəqiq ümumi imici onun yaxşı olduğuna görə o düşünmür ki, yəqin ki, bir misal üçün ikinci əl avtomobil hansı ki ona 20-li 30-luq avtomobillər deyirlərdi. 2009-cu ilin 8-ci ilin köhnə maşınlarıdır. Birləşmiş Ştatlardan götürüb gəliblər və o həm də onu sürən sürücü qaydaları pozan sürücüdür. Smartfonda diqqəti olan sürücüdür. Yuxusuz sürücüdür. Bəzən sərxoş sürücüdür. Bəzən toksik hansısa bir maddələr qəbul etmiş sürücülərdir. Ona görə onu mən düşünmürəm ki, o belə bir xətər yetirir. Bəli, ad olaraq ola bilər. Amma bu sırf ikinci əl işlənmiş, Birləşmiş Ştatlardan gətirilmiş maşınlara aid edilə bilər. Mən bayaq öz misal üçün təcrübəmdə qeyd elədim ki, sürmüşəm, çox rahat idim. Avropa spesifikasiyalı idi. İndi siz əgər xəbərləri gördünüzsə, Toyota artıq yeni Prius istehsal elədi, 5-ci nəsil. 5-ci nəsil Prius tamamilə fərqlidir və çox təhlükəsizlik, müxtəlif TCI deyilən, deməli, qəzaların qarşısını alan yeni qurğular da quraşdırılıb, təchizat olunub. Ona görə düşünmürəm bu belə olsun. Amma biz cəmiyyət olaraq bu bizi narahat eləməlidir ki, olmasın Prius, olsun başqa bir. Misal üçün, yaxşı, çox təhlükəsizdir mi? Məsələn, bu qəzalar çox olur qəzalar da. Çoxdur. Və indi siz deyirsiniz ki, telefona baxırlar və s. Bunu bilirik. Amma ümumilikdə hibrid avtomobillər təhlükəsiz. Mən bilirəm bu sualı, amma istəyirəm ki, siz bunu açıqlayasınız, həm də birlikdə açıqlayaq dinləyicilərimizə. Burada elektrik güc qurğusu var. Kapotu açanda orada çox yüksək gərginliyin olduğu naqillər var. Batareyalar bölümü var. Yəni qəza baş verərsə, birinci növbədə elə qəzanın baş verməsi bu avtomobil özü, Prius timsalında gəlin baxaq da və digər elektromobilləri də onlara və hibridləri də onlara qoşarıq. Qəzaya təhlükəsizdirmi? Niyə görə bunlar tez-tez qəzaya düşür sualını ancaq telefondan mı əlaqələndirilir və yaxud da ola bilər bunun əyləc sistemində ola bilər onlar qəzalı vəziyyətdə gəlir hansısa problemlərlə. Yəni bu avtomobilləri xüsusən də ikinci əlləri təhlükəsizdirmi? Və qəzalar niyə görə bu qədər çoxdur? Bir mənalı olaraq deyə bilərik ki, Priusların ikinci əli də, birinci əli də təhlükəsizdir. Söhbət yalnız ekoloji cəhətdən təhlükəsiz olmasından getmir. Bunun idarə etməsindən. Yəni, ümumi hərəkət təhlükəsi. Bəli, bəli, bəli. Onun deməli mexaniki hərəkət hissəsi olsun, kuzası olsun, əyləc sistemi olsun. Yəni istənilən avtomobildə əgər əyləc sistemini, əyləc mayesini dəyişməsən, nə bilim əyləc qəliblərinə baxmasan, çox hansında bu? Əyləc mayesi məsələsi çox gözəl vurğuladınız. Adicə bir misal çəkim də, mənim özüm şahid olduğum. Əyləc mayesi qalıb avtomobildə 3 il, 5 il. İnsan bu mayeni dəyişmir, dir içində var da, başa sala bilmirsən ki, əzizim, bu içindəki maye artıq ömrünü bitirib, artıq o maye deyil, əyləc mayesidir, o artıq başqa bir şeydir, başqa bir maddədir, başqa bir məhluldur. O başa düşülməlidir, o məhlul orada neçə illərlə qaldıqca bəyəm öz keyfiyyətini saxlaya bilərmi? Xeyr.
O maddənin əyləc mayesini dəyişmirlər. Əlbəttə əyləci saxlamayacaq. Tövsiyə 2 ildən birdir. Saxlamayacaq da, onu dəyişmirlər. Dəyişmirlər. Heç digər hissələri gücbala ilə bizimkilər dəyişmir. Məsələnin bir hissələr deyirsiniz. Vacib hissəsi də ehtiyat hissələrinin orijinal və yaxud da qeyri-orijinal olmasıdır. O da var. Son vaxtlar bir səndə görmüşəm, tez-tez görürəm, siz də görmüşsünüz. Həmin o Priusu, o tam ölçülü olmayan ehtiyat təkərlə. Özellikle bu yaxında birini gördüm, düz iki dənə təkər eylədi. İki dənə təkər tam ölçülü. Velosiped təkərini oxşan, belə vəziyyətdən çıxmaq üçün o tam ölçülü olmayan təkər var. Məl boş dözü müştəri daşır adam işləyir, işinəmir. Yəni o dərəcədə məsuliyyətsiz adamın əlindədirsə, o yazıq avtomobil neynəsin? Davam edəcəyik. Ekoloji avtomobillər günü mövzudur. Ekologiyanı yoxsa xərclərinizi düşünürsünüz? Soruşmuşuq. Yazın WhatsApp-a, zəng edin, şərhlərinizi verə bilərsiniz. Yol hərəkəti ilə bağlı suallarınızı Ərşad müəllim cavablandırır. Nömrələri qeyd edin. Telefon 099 301 1033. WhatsApp 099 810 33. İllərin etibarlı texnikası indi sizin evinizdə ola bilər. Bayram sevincini erkən yaşayasınız deyə mart ayı boyunca Beko məhsullarını 20 aydək faizsiz elədik. Sariton mağazalarında nağdalaşda isə indirimlər gözləyir sizi. Telefon 180-i yığın rəsmi sayt sariton.az. Sariton düzgün hərəkət dəstəkləyir. Reklamları dinləyib qayıdırıq. Araz radiosunda. Reklam vaxtı. Sevdiklərinizlə qarşısında əyləncəli anlarınızı paylaşacağınız televizordan daha yaxşısı ola bilməz. İndi Soliton televizorlardakı endirimə endirim edir. 82 sm diaqonallı Refill TV cəmi 229 manat 99 qəpik. 102 sm diaqonallı Refill Smart TV isə cəmi 399 manat 99 qəpik. Bundan əlavə, bütün TV-ləri 24 aydək faizsiz şərtlərlə əldə edə bilərsiniz. Soliton, telefon 180, rəsmi sayt soliton.az. Siz kredit götürün, məbləği əvəzinizə Kapital Bank ödəsin. 29 mart tarixinə dək Kapital Bankdan nağd kredit alın, lotereyada iştirak edin. Qalib olun, 500 manata dək aylıq ödənişi və 10.000 manata dək tam ödənişi biz qarşılayaq. Krediti digər banklardan əmək haqqı alanlar da əldə edə bilər. Ətraflı məlumat və sifariş üçün kapitalbank.az. Hərəkət həyatımızın ən vacib hissəsidir. Əsas odur ki, hərəkət rahat və təhlükəsiz olsun. Son texnologiyalarla istehsal edilən Türkiyənin lider təkər markası Lassa ilə özünüzü yollarda təhlükəsiz və inamlı hiss edəcəksiniz. Yola cəsarətlə çıxın. Sağlamsa Lassa. Bu bayram xanımlar 8 rəqəmli daha çox sevəcəklər. Çünki Kapital Bank sahibkar xanımlara mikro biznes kreditini 8% endirimlə illik cəmi 18% ilə təklif edir. Biznesiniz üçün 100 min manata dək kredit əldə edin. İşləriniz gözəl getsin. Kampaniya 31 mart tarixinə kimi davam edəcək. Bayramınız və sizə özəl kampaniyanız mübarək. Ətraflı məlumat üçün 196 və ya kapitalbank.az. West Hospital'da Novruz bayramına özel Mart ayının 13-dən 31-nə dək bütün check-up paketlərinə 50% dək endirim. Təklif etdiyimiz check-up proqramlarında hər yaşa uyğun xüsusi xidmətlər təqdim olunur. Məqsədimiz mövcud olan xəstəliklərin erkən mərhələdə diaqnozunu qoymaq və daha sağlam həyat təmin etməkdir. Ətraflı Ulduz 7606. Ünvan Binəqədi rayonu Azadlıq metro stansiyasının yaxınlığında. West Hospital. Sağlam gələcək naminə. Araz radiosunda reklam vaxtı. Hamının yolu burdan keçir. Düzgün hərəkətdəsiz. Elədir ki, var bütün Azərbaycan düzgün hərəkətdə. Davam edirik 10 dəqiqə qalıb axşam saat 6-ya. Birinci saat 10 dəqiqədən sonra yekunlaşdıracağıq. Mövzumuz ekoloji avtomobillər, ekologiyanı yoxsa xərclərinizi düşünürsünüz? Soruşmuşuq studiyada mən Edgün Xıdrov və Ərşad Məlim Hüseynov. Qonağımız avtomobil nəqliyyat üzrə ekspert Eldəniz Cəfərov idi və davam edirik mövzuna bağlı. Həm şərhləri də oxuyaq və digər suallar da var dinləyicilərdən avtomobillər qaydalarla bağlı. Deməli 74-78 nömrəsindən yazır ki, mövzuyla bağlı bunu deyim ki, ekologiya vaxtı deyil, zaman ekonom, yəni qənaət zamanıdır. Mən idarə etdiyim maşın dizeldir, qara tüstü verir arada, amma çox ekonomdur, amma Prius deyil deyir. Bu artıq biraz təşəkkür edir dinləyicilərsə, amma
mentik birbirini tamamlanmadı kardeş. Tüstü veren avtomobil ekonomi avtomobil olmuş. Dizeldi de. Yani birinci bu bakımdan bakıyor ki dizeldi. Yani tüstü verirse demeli bunun yanından yani bir sesini atır o yana. Ya yana, yağın neyse. Daha çok harcı salır onu. Daha çok harcı salır. Olabilir dizeli az işte değil ama başka harcılara salır. Öyle. Tabii. Ama ekolojiye bilirsiniz, bizde ha, o da o maşın penceresinde barizli bir atan adam ne bir ekolojiye. Ama misal için yeni avtomobil alanların statistikasını size dedim ki, yeni avtomobil, yeni hibrit alanlar, 3 nəfərdən ikisi ekolojiyanı deyir. 3 nəfərdən ikisi deyir. Bəli, ikisi deyir ki, əyalad da ekoloji cəhətdən təmiz nəqliyyat vasitəsidir, alıram, yaxşıdır, zərər vermir ətraf mühitədə falan da falan da. Hətta bilirsiniz ki, bizim Ekologiya Nazirliyi özü, yəni qurumlar arasında, dövlət qurumları arasında ilk qurumlardan biri oldu ki, bir neçə il bundan əvvəl hibrid avtomobilini aldı. Təzəsini. O aldı və bir nümunə oldu. Bəli, bəli, bəli. Ekologiya Nazirliyinin deməli garajında ekoloji təmiz nəqliyyat vasitəsi hibrid aldılar. Ekologiya Nazirliyinin garajında da olmasa da yəni olmalı yaxşı da bir nümunə olaraq Ekologiya Nazirliyinin əməkdaşları ümumiyyətlə atla gəzməlidirlər. ümumiyyətlə yəni, Ekologiya Nazirliyinin garajında and içmək üçün bir dənə hibrid var. Yəni demək odur ki, bu öz-özlüyündə vətəndaşa bir nümunədir ki, əgər məmur ekoloji təmiz nəqliyyat vasitəsini əyləşirsə, vətəndaş niyə oturmasın? Vətəndaşın oturması üçün də şəraiti yaradır, əlavə dəyər vergisini azad edir, kredi şərtlərini sadələşdirir, buyur gedalda. Rahat. Priusla bağlı 6853 nömrəsində deyir, sığorta Priusa yaxın gəlir ki, o belə bir problem, o problem həll olmalı. O problem mən bilən həll olunubdur, amma yenə də səslər gəlir də belə, tək-tək oradan buradan belə eşidilir. Deməli, gəlin cərmə ilə bağlı bir fotoya baxaq. 5606 nömrəsindən göndərilən foto. Mənə bu cərmə gəlib Yusif Səfərovda. Axı mən düz çıxmamışam bu yolda, soruşur. Necə yəni düz çıxmamışam? Aha, maşın gəlir. Çıxdığınız yeri görmürük axı. Başqa şəkil var. O birisinə baxaq. Aha, baba bu maraqlısı budur. Qırmızı maşın idi. Qırıq-qırıqdan çıxmalı idi da. Qırıq-qırıqdan çıxmamışsa düz çıxmamışsa qardaş. Onsu da sizə iki tane foto göndərilir, amma onun videosu var. Dinamikdir də, konkret nöqtələr görükür. Şübhəniz varsa, xaviş edin, onu da göstərsinlər sizə. Əgər görsəniz ki, qırıq-qırıqdan keçmişsiniz, şikayət edin. Yəni, qırıq-qırıqdan keçmişsinizsə şikayət edin. Əgər o video olmalıdır da, yoxsa ancaq foto göndərilir. Video olur, onun arxivi olmalıdır. Aha. Yani burada görünmədi də biz o görə bilmədik ki qırıq-qırıqdan keçmişsiniz. Yusuf Səfərov orada kamera harda çəkir ki onu? Düz elə dönən yerdə. Yusuf Səfərov küçəsində kamera çoxdur. Var amma 28 onun avtobus var. Zolağına girməyi çəkən kamera var. Yusuf Səfərovda. Var. Əlbəttə. Səfərov küçəsi bəlkə də hər yerində, hər yerinin əhatəli kameralar var. Amma sırf avtobus zolağına girməyi... Deməli, o kameralarla çəkilməyini mən heç rastlaşmamışdım. İndi görürəm. Başqa küçələrdə görmüşdüm, indi gördüm ki, Yusuf Səfərovda da çəkilməyir. Bu yerdə sürücülər diqqətli olmalı. Sürücülərə xəbərdar eləmək lazımdır ki, Yusuf Səfərovda avtobus zolaqlarından ehtiyatlı olsunlar. 42-55 nömrəsindən yazır Ərşad müəllim. Xaricdən avtomobil gətirmək istəyirəm. Gömrük kalkulyatorunda avtomobilin rüsumu müəyyən məbləğ edir. Gömrük əməkdaşı rüsumdan göstərilən məbləğdən daha çox pul istəsə nə etməliyəm? Təşəkkür edirəm. İndi Eldəniz mənim buna cavab verir. Amma mən bildiyimə görə, Eldəniz mənim, son vaxtlar belə şeylər demək olar ki, eləmirlər. Mən bildiyimə görə. Və məkdaşlar da elə az qala orada nə varsa onu hesablayırlar. İndi onu təşdik hallar ola bilirsə, kimsə məsuliyyətsizliyi eləyə bilər. Özü orada, burada problem nə ilə bağlı olur? Bax, dinləyicilərimiz nədə? Aksiz standart. Aksizdə sizi belə pis çıxmaz. Heç kim aldada bilməz. Gömrük rüsumu. Yenə də heç kim sizə aldada bilməz. Qiymətləndirmədə problem ƏDV-də olur. ƏDV. Məsələn, mən deyirəm ki, baxın, sənədlərdə 10 min dollar yazılıb. O deyir, yox, bu maşının qiyməti 20 min dollar. Belə bir şey olur. Bir də yəcün, nə var? ƏDV-nin üstünə, daha doğrusu o qiymətin üstünə daşıma xərcində gəlirlər də. Bax, orada biraz fikir ayrıqları yaranır. Daşınma xərcləri neçə ildir mən də o düşünürüm. Daşınma xərci niyə görə onun üstünə gəlməli? Çünki o gömrük dəyəri ifadəsi var. Gömrük dəyəri. Mən özüm bilərəm necə istəyirəm gətirəm. Gömrük dəyər ifadəsi var. Bəlkə biri sürə-sürə gətirir. Ay sağ ol da, bax onu, onu götürürlər. Adam deyir, deyir mən özüm sürmüşəm. Bəli. Onda deyir ki, oteldə qalmışsan, bir-birə də benzin işlətmişsən. Qardaş, bunun ki, mənə dəxli var. Mən gəzməyə getmişim. Onda mənim istirahət xərclərimi də hesablayın yazılır. Bax, orada bu gömrük filan rüsumlarına mən heç narazılığım yoxdur. Normaldır. Bir dənə baxın, ƏDV-də problem olur.
Bax o ƏDV məsələsində bəlkə deyil, daşınma xidmətinin üstünə gəlirlər, daşınma xidməti. Orada mən biraz bəli, orada, mənə, o çatmadı. Orada əleyhinə, o daşınma xidməti qiymətinin üzərinə gəlməsin, tamam əleyhinə yəmək istəməzdim. Həm o problemdir, həm də yəni buradakı qiymətlə, bu artıq gömrük olmuş avtomobilin qiymətlə niyə hesablanmalıdır? Biz artıq saati yekunlaşdırırıq və Erdəniz müəllim, təşəkkür deyirəm sizə. Vaxtımız az oldu danışmağa, amma kifayət qədər məncə ətraflı danışdıq. Sonunda misal üçün mən bu sahədə indi çalışan avtomobil üzrə ekspert kimi və bu sahədə işləyən bir şəxs kimi deyə bilərəm ki, nə olur olsun ekoloji təmiz nəqliyyat vasitələrinə biz üstünlük verməliyik. İndi təzə köhnə fərq eləmir, onun üstünlük verməliyik. Lakin qəzalı vəziyyətdə olmuş avtomobilləri ölkəmizə daşımamalıyıq. Fərqi yoxdur, hansı modeldir. Söhbət Toshi Prius-dan getmir. Ümumiyyətlə Amerika Birləşmiş Ştatlarının sığorta şirkətlərinin dayanacaqlarında ilişib qalmış utilizasiyaya gedən avtomobilləri bura daşınmayaq. O avtomobilləri daşınmayaq. İmkan var, təzəsini alaq. İmkan yoxdur, ikinci əl alırıqsa belə, bütün dünyada belədir də. Ekoloji təmiz nəqliyyat vasitəsi alaq. Ala bilmiriksə belə, saf maşın alaq gətirir ölkəmiz. Ölkəmizi metalloma çevirməyək. Köhnə, yararsız, ömrünü başa vurmuş avtomobillərin məzarlığına çevirməyək. Ekoloji təmiz cəhətdən deməli avtomobillər. Deməli burada əlavə dəstəklər də olmalı, çünki gördünüz ki, dinləyicilərin də rəyi oldu ki, burada ekologiyanı yox, əsas xərclərimizi düşünürük. Amma biz ölkə olaraq qarşımızda olan məqsədsiz verilişin əvvəlində qeyd elədiniz ki, 2030 milli prioritetlərimiz var. Bizim Ərşad müəllim də həmişə bunu vurğuluyur. Bizim bir dövlət və